Salam əziz müəssisələr, Fotoplus verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugünkü qonağım Dünya Kubokunun qalibi karateçi Fəridə Əliyevadır. Necəsən Fəridə? Çox sağ olun Sadiq, siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Məşqlər necə keçir? Hazırlıqdan danışardın. Şükür, yaxşıdır. Hər şey qaydasındadır. Yoruluruq, güclü hazırlaşırıq. Avropa çempionatına yola düşəcəyik inşallah 3-4 gün sonra. Bütün hədəfimiz Avropadan medal götürməkdir. Fəridə, sən nadir idmançılardansan ki, həm idmanı, həm də təhsili ikisini bir arada tuta bildin, necə deyərlər, bacardın. Yəni, bunun sirri nədə oldu? Bunun sirri açığı, idmana gəlməmişdən əvvəl mən məktəbdə çox yaxşı oxuyurdum. Valideynlərim həmişə mənə deyirdi ki, sən həkim olmalısan, həkim olmalısan. Kifayət qədər savadım var idi. Artıq karateyə gələndə mən bütün məktəbin proqramını bilirdim. Və sonra məşqlərə başladıqca, onsuz da yəni bilərsiniz də, idmana təzə başlayanda heç kəs hər gün məşq eləmir. Həftədə 3 dəfə 1 saatdan başlayır hamı. Elə olduğu halda hər şeyi çatdırmaq olurdu. O ərəfədə dərslərimi çox yaxşı oxuyurdum. Sonra isə başladı təlim məşq toplantıları, biraz dərslərdən axsamalı oldum. Ancaq ki, o vaxta qədər oxuduğum dərslər məni xilas elədi, belə deyim, qəbul imtahanında. Bir neçə ay hazırlaşmaqla mən universitetə qəbul oldum. Hansı universitetə və təhsilin nə üzrə idi? Azərbaycan Dövlət İqtisad Universitetini, Beynəlxalq Münasibətlər Fakültəsində bitirmişəm. 4 il ərzində bitirdim. Kifayət qədər kəsrim var idi. Kəsirlərin hamısı... Məşqlərə görə idi, yəqin. Məşqlərə görə idi. İmtahanlarda gedə bilmirdim. İmtahanlar ərəfəsində Bakıda olmurdu. Biz gedirdik yenə xaricdə yarışlara. Ona görə 4-cü kursun 1-ci semestrində yadımdadır ki, mənim 9 dənə kəsrim var idi. Hamısını bir semestrə bağladım. Kariyeranı bitirdikdən sonra təhsilin üzrə davam eləmək istəyirsən həyatını, yoxsa karatədə bir məşqçi kimi və? Açığı təhsilim üzrə davam eləməyi elə də düşünmürəm. Çünki bilərsiniz də, beynəlxalq münasibətlər çox ümumi bir ixtisasdır. Yəni, heç açıq ixtisas sayılmaz. Sadəcə dünya görüşünü artırmaq üçün, bəzi siyasi biliklərə, diplomatik biliklərə malik olmaq üçün yaxşı fakültədə. Ancaq nədənsə yapışmaq üçün kifayət qədər məncə bilmirəm. Ona görə düşünürəm ki, idmanı bitirdikdən sonra hansısa bir ixtisasa yönələcəm, hansısa bir sahəni sıfırdan başlamaq istəyirəm. Ancaq onunla bərabər istəyirəm ki, hətta indidən başlamışam, balaca uşaqlara karate məşqi keçməyə başlamışam. Hə, istəyirəm onu davam elətdirim, hər ikisini paralel şəkildə. Səninlə bərabər qardaşın da karateyə başlamışdı, amma deyəsən o kariyerasını yekunlaşdırmalı oldu. Bəli, elə oldu. Yenə universitet problemləri, ondan sonra onun çiynində zədəsi var idi, çiyini tez-tez çıxırdı. Amma onun özü də dəfələrlə Respublika çempionudur. Mənlə bir yerdə Avropaya gedib, Avropa çempionatına qatılıb. 2-3 dəfə, yəni çox güclü idmançı idi, çox hissiyatlı, müəllimlər onu çox bəyənirdi. Ancaq travmasına görə, yarışa 3 gün qalmış çiyini çıxdı, ona görə yarışa gedə bilmədi, axırıncı Avropa çempionatına. Ona görə mən başladım tək getməyə. Bəs sən özün, yəqin ki, sənin də az bir zədən olmayıb. Bir xanım kimi, sənə heç olub qorxutsun, idmandan vaz keçmək istəmirsən, hansısa bir zədə özündə? Açığı, karate xanımlara görə məncə ideal seçimdir. Çünki çox olmur zədə. Olur, ancaq ki, necə deməyin, səni sıradan çıxarda biləcək bir şeylər olmur da. Olub məndədən də əl qırılır, ayaq qırılır, nə bilim, çiynim məndə çıxır, adəti çıxıq var. Burnum baxsaz 3 dəfə qırılıb, heç bilinmir. Bilinmir, hə. Belə olub yəni, başıma gəlib, çənəm çıxıb bir dəfə, olub çənəm də çıxıb. Amma belə, misləcə, bir şey doğrudan istəyəndə ona tərəf getməyə çalışırsan, yoluba nə çıxsa da elə bir fərq olmur. Heç olmayıb da, yəni... Zədəyə görə olmayıb sözün açığı, amma bəzən... Bəs hansı səbəbdən olur? Bəzən istəmişəm, məğlubiyyətdən sonra insan həmişə işini atıb getmək istəyir. Bəzi məğlubiyyətlərdən sonra istəmişəm ki, atım gedim, amma sonra demişəm ki, yox da, bu iş burada bitməz. You gotta get bruised before you get mad. You gotta fall down before you fight back. Was feeling so weak, but baby I'm strong. Little did I know I'm a champion. I'm a champion. Sənin uğurlarından danışaq. Ən yadda qalan uğurun hansı olub? Yəni, sənin üçün ən maraqlı və ən gözlənilməz. Ən gözəl, təbii ki, hamı bilir ki, ilklər ən gözəldir həyatda. Mənim də ilk qələbəm, dünya çempionatında 3-cü yerə çıxmışdım, balacaydım. O vaxtı Azərbaycanda ilk xanım idmançıydım dünya çempionatında medal. Yəni, karatedə, yəni, digər idman növlərində var idi, karatedə yox idi. O mənim üçün əvəz olunmaz idi. Mən neçə gün onun sevincindən yata bilməmişdim. Həm də o
period çox çətin keçmişdi bizim üçün. Təlim məşq toplantısı, 9 ay biz təlim məşq toplantısında olmuşduq. Günə 2 dəfə məşqlər. Neçə yaşın vardı onda? Onda var idi, 15 yaşım. Ancaq ki, açığı indiki qədər şəraitimiz yox idi. İndi görürsünüz, hər şey necə rahatdır, yekə zalımız var. İstəyəndə məşq eləyə bilirik. Onda elə deyil idi biraz. Gündə 2 məşq olurdu. Uşağam, hər dəfə evə gedib gəlmək olmurdu. Gedirdin, arsız zalda yatırdıq. Karatenin bəs seçmə səbəbin nə oldu? Yəni, bayaq dediyin kimi, xanımlar üçün ən rahat idman növüdür, azadə, yoxsa necə? Bu mənim azad seçimim olmayıb. Mənim atam məni bu sahəyə yönləndirir. Bu da yəni, tamamilə qardaşıma görə. Əvvəl rəqsə gedirdik, qardaşımdan bir yerdə. Sonra rəqsdə elə oldu ki, bizi yarışa çıxartdılar, çox balacaydıq yarışda. Bəli, tansa gedirdim o vaxt. Qardaşımla oynayırdıq. Qardaş, səhvən biz elə bil ki, para kimi fırlananda yanımızdan başqa para gəldi, mənə dəydi. Mən elə bildim, qardaşımdır. Başladım hamının içində qardaşımı döyməyə. Hamı gülür, hamı bizə baxır. Yarışda. Yarışı yaddan çıxardı, bütün jurilər zatır, hamı bizim davamıza baxır, gülür. Ondan sonra, deyəsən, qərarı gəldilər ki, bu qızı idmana qoysaq yaxşıdır. İdman təməli orada. Elə düşünürəm, yoxsa başqa variant ağlıma gəlmir. Çünki mən digər idmançılar kimi Bruce Lee-yə baxmamışam, Van Damme-a baxmamışam, elə bir şeylərim olmadı. Həmişə, nə bilim, multfilmə baxırdım, daha çox uşaq şeylərlə məşğul idim. Belə atamın yəni səyi olub. Dostların necə, karate sahəsindəndir, yoxsa başqa sahələrdən də var? Kənar sahələrdən də var. Universitetdən dostum var, qohumlardan, yəni yaşıdım olan uşaqlar var ki, onlarla dostluq edirəm. Yəni idmandan kənar nə işlə məşğul olursunuz, nə edirsiniz dostlarla? İdmandan kənar məşq yoldaşlarımızla domino oynamağa gedirik, nərd oynamağa gedirik. Ən çox bunlarla məşğulam. Bu artıq maraqlıdır. Xoşduram bunu qeyd etdim. Maşın sürməyi sevirəm, mahnıya qulaq asmağı çox sevirəm, kinoya baxmağı çox sevirəm. Bəzən elə olur ki, başım qarışır, seriala 4-5 bölüm baxıram, ayılıram ki, gecə saat 4-dür, uca mən neçə bölüm baxmışam. Belə şeylərləm, belə qeyri-adi bir işinə məşğul deyiləm elə də. Dostlarınla nərd oynamağı sevirsən dedin, bu artıq maraqlıdır. Səni o obrazda da çəkərik, başqa da nəsə düşünmək olarsın. Məncə elə məni kifayət qədər tanımlayan şey elə nərd oynamaqdır. Məncə elə məni orada çəksəz yaxşıdır. Çünki orada özüm kimi oluram. Hazırda biz Xəlyə Bağevi restoranındayıq. Fəridə demişdi ki, yaxşı nərd oynaya bilir. Ona görə də qərara gəldik ki, ona uyğun bir obraz hazırlayaq və bu işdə bizə həmişəki kimi peşəkar stilistlər kömək edəcəklər. Telman Eybət və Natalya İsmailova. Düzdür, çoxdan da sizi görmürdük. Xoş gəlmişsiniz. Xoş gördük. Çox şad oldu bir də sizinlə görüşməyə və işləməyə. Bugünkü qəhrəmanımız karate növündə çalışsa da, amma məncə onun vücudu imkan verir ki, başqa-başqa bir şeylər eləməyə. Bugün məncə maraqlı olacaq. Mən də elə düşünürəm. Nata, sən nədən başlayacaqsan, necə bir makyaj eləyəcəksən? Salam, salam, xoş gördüm. Birinci obraza mən elə başa düşdüm ki, orada nəsə təbii bir makyaj olmalıdır. Sonra da uca baxacaq. I'd give you the flowers, the birds and the bees. That would be all I need. If this world were mine, I'd give you anything. I'd give you the flowers, the birds and the bees. That would be all I need. Fəridədən cəstərdim, rəfiqənlə bizi tanış eləyəsən. Rəfiqəm Nuran Əliyeva. Məşq yoldaşım olub. Özü, yəni, iki qat Avropa mükafatçısıdır və komanda şəklində Avropa çempionudurlar bizim xanım idmançılarımız. Təəssüf ki, o il mən yox idim. Daha balacaydım hələ. Kariyeranız amma yekunlaşdırmışsınız artıq. Yekunlaşdırdım bəli. Ailə qurandan sonra artıq bitirdim. Amma boş vaxtlarınızda maraqlıdır ki, deyirsən ki, çox vaxt gəlsiniz çay evlərinə, nərd oynayırsınız, domino oynayırsınız. Bu vaxt necə oldu bu sevgi yarandı o vaxtda danışan? Deyim nə, bizim bir türk baş məşqçi gəldi bizə, Bahattin Kandaz. Buradan salam göndərirəm. O bizə baş məşqçi gələndən sonra bizi davamlı şəkildə yığmada saxlamağa başladı, oteldə qalmağa başladı. Aha. Evə getmək yoxdur, ancaq qal, məşq elə, yat, dur, məşq elə, yat, dur, məşq elə, belə otel şəraitini öyrəşdik.
bizə axşamlar 1 saat, 2 saat icazə verirdi çıxmağa oteldən. Biz də nə eləyə, Xətai də yaxın bizə, Şəfada qalırdıq. Gedək qızlarla çay içək. Bir dəfə getdi çay içdi, iki dəfə, Nuray nə edirəm, Nuray nə, domino oynayabilsin, hədə oynayaq. Başladıq domino oynamağa. Sonra elə oldu ki, dedi, gəl nərd oynayaq. O türk stilində tavla dediyimiz nərddən oynayır, mən uzun nərd oynayıram. Ona görə nərddə biraz tutuşa bilmədi. İndi mən ona ayaq uyduruyorum da indi. Bacardığım qədər, amma yəni bacardığım əslində uzun nərd oynamaq. Ha, mən elə bildim əvvəldən, yəni evdə öyrənmişsən məsələn, amma yeni öyrənmişsən. 4-cü sinifdə mən oynayıram. Mənim atam öyrədib mənə hamısını. Şahmat, şaşki, nərd, domino, yəni bütün oyunları atam öyrədib. Alırdı, gətirirdi, özü öyrədirdi. Elə düşünürdü ki, bu cür oyunlar uşaqların başını yaxşı işlədir. Yəni ki, əqli inkişafı daha da sürətləndirir, düşünmə qabiliyyəti. 5-ci sinifdə mən oxuyanda qardaşım 7-ci sinifdə oxuyurdu. Biz atamla mamamı para şəklində udurduq. İndi hansı növ oynayacaqsınız? Sən bir növün bilirsən, o digər növün. Mən həmişə yola gedən tərəfəm. Aha. Ona görə mən xanıma uyğunlaşacağam bu gün. Onun həm də izah eləyərsiniz. Mənə də çox maraqlıdır ki, bu növü necə oynayırlar? Başlayın istəyirsiniz. Başlayaq, güzel. Ağları bir dəfə verirəm sənə. Yox da qaraları öyrəşdim. Yaxşı. İkiniz də idmançısınız. Bəs aranızda mübahisə olanda əlbəyaxaya çevrilir bu. Heç bizdə heç vaxt mübahisə olmuyor. Biz çox yaxşı yola gedirik. Neçə ildir dostluq edirsiniz? 2016-dan. Qaydaları izah eləyə başlayaq. İlk növbədə kim başlamalıdır, ona görə zər atılır. Daha yüksək zərə atan, təbii ki, mən 6 attım. Bunun ehtiyac da yoxdur. İstədim. 6-3 çalışırsan, buradan gedəsən. Çünki orada necə olmalıdır? Daşların üstün, elə bir ki, hər bir daşın üstündə bir daş olmalıdır ki, vurulmasın. Olmalıdır ki, vurulmasın. İndi, misal üçün, məndə bunun şansım var. 3 atsam, onu təzdənən yeni geri qaytarıram. Mənimlə maraqlıdır. Deyirsiniz ki, çay evlərinə gedirsiniz, nərdə oynayırsınız. Heç olub, sizə keçəndə kimsə, məsələn, oturmuşsunuz, hansısa bir oğlan söz atsın, belə bir şey olub? Azərbaycanda bu şeyi həqiqətən çox bəyənirəm. Oğlanların girdiyi bütün yerlərə demək olar xanımlar da girir. Yəni, biz orada tək xanım olmuruq. Orada bizlə başqa xanımlar da gəlir, onlar da yenə domino oynayırlar, nərdə oynayırlar. Yəni, təklik çəkmirik. Təklik çəkdiyimiz bir neçə yerlər var ki, orada da bizə hamı tanıyır onsuz da. Amma çalışırıq ki, daha çox xanımların üstünlüyü təşkil elədiyi yerlərə gedək. Ancaq problemi bəzən yollarda yaşayırıq. Maşın sürəndə, avtobusda, metroda daha çox başımıza gəlir bu şeylər. Və nəticəsi necə olur? Mən daha çox səbrimi basanam. Daha çox yola verənəm. Ümumiyyətlə, konfliktə girmirəm. Konfliktə girmirəm. Məşqdə də hansısa bir qızla ya oğlanla söhbətim düşən kimi mən çalışıram ki, həmişə altdan alım ki, yəni, qol gücünə qalsa, hamı-hamını vura bilər. Birinci kim vursa, onundur da, yəni, bildiyiniz kimi. Amma çalışıram ki, daha çox yola verim, yüngül. Amma hə, oğlanla dalaşmışam mı? Dalaşmışam. Döymüşəm mi? Döymüşəm. Vurmuşam da. Yəni, o gözləmirdi ki, qarşısındakı idmançıdır. Burası çox əsəbi vaxtıma düşdü. Çox da, yaşım çox da deyil idi. 10-cu, 11-ci sinifdə oxuyurdum, metrodan çıxmışdım gənclikdən. O vaxt Şuşada məşq eləyirdik biz, ora gedirdim piyada. Metrodan çıxanda mən qırmızı giymişdim, yanımda bir dənə xanım var idi, padruqam, o da qırmızı giymişdi. Biz keçəndə o bizə dedi ki, bəs qırmızı giyinən xanımlar çox şirin olur, belə. Mən baxdım ki, bu qırmızı giyinib bunlandılar da, baxdım ki, mən də qırmızı giymişəm, mənim də onda açıqı taxırdım, eynək. Dedilər ki, bəs açıqı taxan qızlar başqa şirin olur deyəndə mən çöndüm ona vurdum. Vurdum, vurduğumla da qaçmağım bir oldu orada. Hansı zərbəyinə? Karate fəndəri? Yox, karate orada heç ağılma da gəlmədi. Mən ona yumruq vurdum, bakavoy kimi. Yəni, yanından yumruq vurdum. Elə metronun başında bu hadisə oldu, sonra da oradan uzaqlaşdım. Yeah.
Nərddə cüt demək var, deyəsən burada da var. Mən açığı eləyə bilmirəm, amma eləyə bilənlər var. Deyirəm, eləyə bilmirəm, deyəsən eləyə bilirəm. Mən qoşa qurtaracaq ancaq. Cüddə gərək. 1-0. Təbriklər. Çox sağ olun, çox sağ olun. Artıq ikinci obraza hazırlaşırıq. Necə bir obraz olacaq Telman? Havada olacaq çəkiliş. Havaya nəzərə alaraq, atmosferi nəzərə alaraq biz fikirləşdik ki, biraz belə romantik obraz eləyək. İki dənə paltar olacaq bizdə. Ona uyğun saç düzümü və makyajımız da artıq beynimizdə, yəni eləmişik, indi həyata keçiririk. Natalya xanım görək bizə nə deyər? Fikirləşirəm ki, onun gözlərinə uyğun bir makyaj eləyək. O da romantik stilində olacaq. İndi görəcəksiniz. Məncə qəhvəyi rənglərdən istifadə eləsək yaxşı. Bəli, bəli. Mən də onu fikirləşirəm ki, belə çox... Qabarıq olmasın, hə, daha bəli, çox pastel nə olsun. Bu verilişdən kənar idmançı müştəriləriniz olub, idmançı xanım müştəriləriniz? Olur, amma az olur. Çünki məncə idman həyat tərzi onlara imkan verir. Dədə, hər gün məşqlər olur, bəli. Hər gün orada makyaj. Amma Fəridə məncə o idmançılardan deyil. Yəni... Bəli, mən onu demək istədim ki, Fəridə başqadır. Yəni ki, həm özlündə həvəsi var. Mən gördüm ki, paltalları, geyimi, yəni ki, var. Bunu bir yerdə yəni, tandem eləmək çox çətin olur, amma məncə Fəridə də alınır. Həm də özü çox yaraşıqlı xanımdır deyə. Ona görə məncə hər sferada özünü yoxlaya bilərdi, bəli. İlk növbədə stilistlərimizə çox təşəkkür eləmək istəyirəm. Bugün məni həqiqətən gözəl sözlərlə motivə elədilər. Mən çox sevirəm saçımı da düzətməyi, həmişə baxımlı olmağı, makyaj da eləməyi çox sevirəm. Özüm bacarıram, saçı da düzəldə bilirəm, makyaj da... Amma ki, o doğrudur ki, məşqdən çox imkan olmur. Yəni, axıncı əfə nə vaxt makyaj elədim, heç yadımda deyil. Sıx məşq rejimi olanda biraz özümə vaxt ayıra bilmirəm. Həm də biraz dərim dincəlir. Amma yenə də həmişə harasa gedəndə əgər vacib bir yerdirsə, əgər bəzəkli olmalıyamsa, hamıdan bəzəkli olmalıyam. Fəridə, bəs hansısa bir məşhur ulduz, müğənni, aktrisaya, kiməsə baxıb ondan bir tərz olaraq götürmüsən? Mənim idmanda da kumirim yoxdur, mənim həyatda da kumirim yoxdur. Mən özüm üçün yaşayıram, öz zövqümə uyğun, öz istəklərimə uyğun. Kiməsə görə mənim geyimim və yaxud mənim saç düzümüm pis ola bilər, amma mən həmin gün özümü o saç stilində, o geyimində xoşbəxt hiss eləyirəmsə, mən onu geyinib çıxıram. Arada olur, qapıdan çıxanda mamam mənə deyir ki, bəs onun rəngi biraz elə bil yaraşmır da. Deyirəm, mama, mən yaraşdırırım, deməli, mən bunu geyinib çıxacağım. Bugün amma həvalə eləmişsən ki, hə, geyimləri də seçsinlər, saçım və makiyaj qarışmırsan hələ ki. Qarışmıram. Açığı içimdə bir inam var ki, yaxşı eləyəcəklər, düz eləyəcəklər. İçəri girəndə Natalya xanımı da, Telma müəllimi də görən kimi içimdə belə rahatçılıq yarandı. Biz görə... də onu hiss elədik. Müsbət enerji ötürə bilmişsiniz. Bəli, hə. O da rahatçılıq verir ustaya, yəni ki, öz işini görməyə. Çünki müştəri narahat olursa, yəni biz də narahat oluruq. Girəndə sən mənə dedin ki, bəs xanımlar kaprizin olur. Mən, i̇dmançı xanımlar idmançı çox. İdmançı xanımlar kaprizin olur. Mən heç kaprizin deyiləm. Yəni, bugün, yəni, bu sizin verilişinizdirsə, buna maraq qatmaq lazımdırsa, mən heç vaxt öz kaprizini bu işin içindən qatmaram. Həmişə, yəni, ayrı saxlayaram. Heç bir problem yoxdur. Əla. Yəni, həm... Təki bütün qonaqlar sənin kimi olsun. Həm havalə eləyir, həm də özünə güvən var. Çox yaxşı. Və məncə də, əsas öz güvən olduğu üçündür. Açığı saçımı düzəldə bilmək üçün biraz cəhd edirəm. Təzə-təzə başlayanda vapşı bura bilmirdim, ancaq düz eləyə bilirdim fenlə. İndi yavaş-yavaş çox, bilsincə, praktika eləmək lazımdır. Bir şeyi düz eləyə bilmək üçün bir neçə dəfə üstündən keçmək lazımdır. Elə olur ki, axşam evdə uzanıram, heç yerə gedəsi deyil amma. Boş vaxtımda dururam, başlayıram saçımı düzətməyə ki, görüm sabah bunu eləsəm necə alınacaq üstümdə, necə görsənəcək üzümdə, elə eləyirəm. Ən çox da liner çəkməyi elə eləmişəm. Liner çəkmək, yəni, bilərsiniz də yəqin ki, makyajda ən çətin yəni, işdir onu görmək. Gecə dururdum, başlayırdım. Gecə də.
Başlayırdım liner çəkməyə, güzgün olanda silirdim, səhv çəkirdim, silirdim, təzdən çəkirdim. 4-5 dəfə hər gün axşam eləyəndən sonra, 3-4 aydan sonra açığı, mən liner çəkməyi öyrəndim. Məncə, öz üz cizgilərinə bələd olandan sonra insan daha yaxşı bilir. Bəli, əsas söhbət odur elə, sizəncə fazla. Yəni ki, siz onu tutursunuz, yaxşıdır. Fotopülüsün ilk buraxılışlarında çəkilsəydin, sən artıq praktikaya da yollanardın. Həm saç, həm makyaj, Telmana, Natanyana, indiyə peşəkar olmuşdun. Ebi yox, gec olsun, güc olmasın da. Məncə, özünə kifayətdir bu qədər bilməyə. Amma bizim sahəyə gəlsən, o başqa məsələ. Fəridə, soruşmaq istəyirəm ki, nəsə xüsusi bir qulluq edirsən saçları var? Xüsusi, belə deyim də, dədə-baba maskaları var bəzən, nə bilim, yumurtanı qatırlar nəyə. Ən effektiv maskalardandır elə dədə-baba. Onları çox eləyə bilmirəm, biraz elə bir ki, bədənim götürmür elə bil. Onun əvəzinə bəzi firmalardan alıram, maskalar alıram, istifadə edirəm. Salona gedirəm saç ustamın yanına, o pastayan mənim saçıma qulluq eləyir, amma yəni qulluqsuz qoymuram. Satisfaction in me. A little more bite, a little less bark. A little less fight, a little more spark. Close your mouth and open up your heart, and baby, satisfy me. Və beləcə gəlib çatdıq verişimizin sonuna. Mənim özüm üçün də çox maraqlı idi Fəridə sənlə işləmək. Həm fotokameralı qarşısında çox yaxşı poz verə bilirsən. Sənin fikirlərin necə oldu? Bugün mənim üçün çox maraqlı veriliş oldu. Təşəkkür edirəm dəvətiniz üçün sənə və Sivisiz Sport kanalının əməkdaşlarına. Nərddən tutmuş şəkillərə qədər, videolara qədər hamısından həzz aldım. Çox sağ olun hər şeyə görə. Ən çox hansı obraz xoşuna gəldi? Bu geyim, yoxsa bundan öncəki məsəl üçün? Əslində, hər birinin öz yeri var, amma deyəsən, digər obrazı daha çox bəyəndim, qara paltardalanı. Telman, sənə təşəkkürümüzü bildiririk. Bugün də sən bizim üçün necə deyərlər, gözəlliklər yaratdın. Həmçində Nataya təşəkkürümüzü bildiririk. Mənə də çox xoş oldu sizinlə işləmək. Məncə çox əyləncəli və maraqlı bir fotosessiya və veriliş oldu. Hələlik! Sağ olun!